Formula yarışlarını əməkdaşımız Toğrul Quluzadə də izləyir. O indi bizimlə birbaşa bağlantıdadır. Salam Toğrul, buyur, eşidirik səni. Salam sizə və tamaşaçıları salamlayırıq. Formula 1 yarışları tam sürəti ilə davam etməkdədir. Yəni gün boyu televiziya olaraq hər birimiz, yəni xəbər buraxılışlarında Formula 1 yarışlarının hər bir anını an-ba-an sizə çatdırmağa çalışırıq və qeyd edim ki, bu anı həm yerli media ilə yanaşı xarici media da təqdim edir. Zəhmət olmasa oxu da göstərərdin. Yəni tribunalardan, həmçinin eyvanlardan xarici media nümayəndələri bu anı çəkib təqdim edirlər və biz də həmin anı sizə təqdim edirik. Və qeyd edim ki, Formula 1 maşınlarının, yəni burada şüdüdüyü yollarda danışmaq biraz çətin olur və burada xarici media nümayəndələrinin, yerli media nümayəndələrinin akreditasiyası hansı formada həyata keçirilir? Təbii ki, suallarımız olacaq. Suallarımızın cavabını isə Bakı Şəhər Xalqası Kommunikasiya üzrə məsul şəxs Arzu Hüseynova cavablandıracaq. Arzu xanım, xoş gördük sizi. Öncə bu Formula 1 yarışlarının keçirilməsi, növbət dəfə keçirilməsi münasibətilə təbrik edirəm. Çox böyük işdir, məsul işdir. İşlər hansı formada həyata keçirilir? Zəhmət olmasa məlumat verərdiniz. Təşəkkür edirəm. Həqiqətən də çox qürur verici haldır. Bütün ölkəmiz üçün, xalqımız üçün, şəhərimiz üçün artıq 6-cı dəfədir ki, şəhərimiz Formula 1 Azərbaycan Qran Prisinə ev sahibliyi edir. Yüzlərlə insan hazırda tribunalardan yarışı izləyir. Milyonlarla insan efir qarşısında, onların diqqəti Bakı şəhərindədir, şəhərimizdədir. Bu çox gözəl bir imkan yaradır bizə. Şəhərimizi, ölkəmizin mədəniyyətini, tarixini bir daha vurğulayaq, bir daha təqdim edək və təbliğ edək. Arzu xanım, ümumiyyətlə akreditasiyada bu il xarici media nümayəndələrinin axını hansı formadadır, yerli olaraq, yəni hər hansı bir məlumat var? Bayaq qeyd etdiyim kimi, yəni maşınların səsindən danışmaq çətindir, amma çox zövq vericidir. Yəni akreditasiya prosesi hansı formada həyata keçirilib bu il, say etibarı ilə, ötən illərə baxanda necədir? Akreditasiya barədə bunu qeyd etmək istərdim ki, çox müsbət bir tendensiya müşahidə olunur. Bizim yerli media nümayəndələrinin, ümumiyyətlə kütləvi informasiya vasitələrinin qeydiyyatında müsbətə doğru çox mühüm bir irəliləyiş vardır. Qeyd etmək istəyirəm ki, hazırda 60-dan çox beynəlxalq media nümayəndələri hazırda Azərbaycandadır. Onlar həm yarışı işıqlandırırlar, həm də bu çox gözəl bir imkan fürsət yaradır ki, biz bütün ölkəmizin mədəniyyətini, tarixini bunların, yəni kütləvi informasiya vasitələri vasitə təbliğ edək. Həmçinin 50-dən çox yerli media nümayəndələri akreditasiyadan keçə bilmişlər və qeyd edim ki, bildiyiniz kimi ötən il COVID-19 pandemiyası səbəbindən tədbiri işıqlandırmaq demək olar ki, qeyri-mümkün olmuşdur, lakin müsbətə doğru dəyişiklik bundan ibarətdir ki, bütün televiziya kanallarımız demək olar ki, 6-dan çox televiziya kanalı bu icazəni ala bilmişdir, akreditasiyadan keçmişdir. Qeyd etmək istərdim ki, akreditasiyanı ümumiyyətlə Formula 1 televiziyaların akreditasiyasını Formula 1 management təsdiqləyir və digər media nümayəndələrini, media qurumlarını isə FIA təsdiq edir. Buna görə də və onların tələblərinə əməl edən və ona uyğun olan, onların tələblərinə uyğun olan kütləvi informasiya vasitələri əlbəttə ki, qeydiyyatdan keçə bilmişlər. Arzu xanım, son sualımdır. Qısa olaraq bunu da bildirək ki, məsələn, xaricdə münasibət necədir? Hansı formada təqdim olunur xarici media nümayəndələri tərəfindən? Artıq qeyd etdiyimiz kimi şəhərimiz 6-cı dəfədir ki, bu yarışa ev sahibliyi edir və buraya gələn çox öndə gedən media qurumları, nümayəndələri vardır ki, onlar artıq dəfələrlə Bakıda olublar. Həqiqətən də onlar üçün də çox inanılmaz bir təəssürat yaradır şəhərimiz. Onlar müxtəlif şəhərimizin müxtəlif yerlərinə baş çəkirlər, daha dərindən tanış olmağı, tarixini öyrənməyə çalışırlar, işıqlandırırlar həm sosial media vasitəsilə, həm televiziyalar vasitəsilə. Qeyd etdiyim kimi bu bizim üçün də çox gözəl bir fürsətdir ki, ölkəmizi bütün dünyada tanıdaq. Təşəkkür edirəm Arzu xanım, suallarımıza ətraflı cavab verdiyiniz üçün. Həmçinin də bu qızğın vaxtınızda bizə vaxt ayırdınız, müsahibəmizdə iştirak etdiniz. Minnətdarıq sizə. Bir daha bildirək ki, yəni Formula 1 yarışları artıq tam sürəti ilə bir daha qeyd edim, davam etməkdədir. Yerli və xarici olmaqla hər kəsin marağındadır. Deyərdim, bütün dünyanın marağı hazırda paytaxt Bakının ürəyi ilə döyünür və bizim çatdıracaqlarımız hazırda bu qədər və xəbərlərin növbəti buraxılışında daha ətraflı məlumat verməyə çalışacağıq. Söz yenidən sizdədir. Çox sağ ol Toğrul, ətraflı məlumata görə.